hərfi ilə başlayan sözdür? Baba. Baba sözün son hərfi? A. A səsi saiddir, samiddir? Said. A səsi ilə başlayan sözdür? Alman. Alman sözün üç hecası? Al. A səsi ilə başlayan rəqəmdir? Altı. Altı, altın sağ qonşusu? Yedi. Yedinin iki qatı? 14. 14 təkli cüt? 14 təkli. 14 təkli cüt uşaqlar? Cüt. 14 ilə 2-nin 2 qatının fərqi? 14 ilə 2-nin 2 qatının fərqi? 10. 10 ilə 4-ün cəmi? 14. 14 ilə 3-ün fərqi? 14 ilə 3-ün fərqi neçə edir uşaqlar? 11. 11 təkli cüt? 2.